Bu bizi sevindirir ve bizim mağaramızı Azerbaycanlı olarak da kabul edirlər. Mağara Azerbaycanlıdır ve onu təsdiqləyirlər. Abbas'ı öpürəm. Abbas, Allah seni korusun. Bütün evimize salamlar olsun. Abbas Qasımov o musiqiçidir ki, Zakir Hüseyinlə bir yerdə illərdən işləmiş musiqiçidir. Zakir Hüseyinlə bilsin ki, dünyada ritmin o kosmik bir ritmi ifaçılarındandır. Biz ritimleri belə insanlarla mübahis edirik. Abbas'ın yanında olan bütün dostlara, Rövşənə, Şövkətə, sonra Dilyara, sonra çox insanlar, hamısını bağırma basını öpürəm. Mən çox xoşbəxtəm ki, bizi Abbas Qasımov izləyir. Azərbaycanda da onu yetəri qədər tanıyırlar, çox böyük ustad kimi. Yeganə insandır ki, bir dəfə, üç dəfə birdən infeydiyandı. Bu bir Allahdan bir vergidir. Allah korusun onu. Bir daha salamlar olsun. Və yarımlardan danışdıq. Yenə kimi sual varsa bizə verə bilər suallar. Bazardığımız qədər əlimizdən nə gəlirsə danışa bilərik. Və...